Türkiyə qeyri neft ixracında bu ilin əvvəlindən müşahidə edilən liderliyini mayda xeyli gücləndirib. İxracda müşahidə edilən artım dinamikası bu liderliyin ilin sonuna kimi də qorunacağını proqnozlaşdırmağa imkan verir. Dövlət Gömrük Komitəsinin məlumatına görə 2023-cü ilin yanvar-may aylarında Türkiyəyə 464,6 milyon dollarlıq qeyri neft məhsulu ixrac edilib. Bu ölkənin ümumi qeyri neft ixracının 31,7%-nə bərabər olub. İlk 5 ayda Azərbaycanın qeyri neft ixracının ikincisi olan Rusiyanın uyğun göstəriciləri isə 403,9 milyon dollar və 27,5% təşkil edib. Bu, 2022-ci ilin 12 ayının göstəricilərindən ciddi şəkildə fərqlənir. Ötən ilin yanvar-dekabr aylarında Azərbaycandan qeyri neft ixracı üzrə lider istiqamət Rusiya olub. Ümumi qeyri neft ixracında Rusiyanın payı 30,47% təşkil edib. Türkiyənin payı isə 23,4% ilə ikinci yerdə qərarlaşıb. Gömrük Komitəsi tərəfindən mayda açıqlanan göstəricilər Türkiyənin bu liderliyi ilin sonuna kimi də qoruyacağını ehtimal etməyə imkan yaradır. Çünki Türkiyəyə ixrac bu ilin ilk 5 ayında ötən ilin müvafiq göstəricisi ilə müqayisədə 19%-ə qədər artıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin şöbə müdiri Nicat Hacızadə Reala müsahibəsində bildirib ki, qeyri neft ixracında Türkiyənin lider mövqeyə qalxması keyfiyyətcə yaxşılaşma sayılmalıdır. Türkiyə Cumhuriyyətinə ixrac keyfiyyət nöqteyi nəzərdən Rusiya Federasiyasına ixracdan daha çox önəmlidir. Nə baxımdan? Çünki bizim Rusiya Federasiyasına ixracımızda əsas payı meyvə-tərəvəz məhsulları daha çox tutur. Amma Türkiyə Cumhuriyyətinə ixrac etdiyimiz məhsullar tərkibində söhbət qeyri neftdən gedir. Əsasən kimya sənayesi məhsulları, plastik kauçuk və digər emal olunmuş qida məhsullarının ixracını biz görə bilirik. Və nəzərə alsaq ki, bizim Türkiyə Cumhuriyyətinə ixrac etdiyimiz məhsulların məhsul diversifikasiyası və çeşidliyi Rusiya Federasiyasına baxdıqda daha çoxdur. Bu da təbii ki, keyfiyyət göstəricilərinin ikinci mərhələsi kimi bunu qeyd edə bilərik. Rusiya ixracda əsasən aqrar məhsullar, xüsusilə də pomidor ixracı aparıcı mövqedə dayanır. Bu ilin 5 ay ərzində Rusiyaya ixrac edilmiş 404 milyon dollarlıq qeyri neft məhsulunun 91 milyon dolları pomidorun payına düşüb. Nicat Hacızadənin sözlərinə görə, Türkiyəyə elektrik enerjisi ixracı il sonuna kimi Azərbaycanın qeyri nefti ixracında lider olaraq qalacaq. Elektrik enerjisi ixracımız daha çox artıb, xüsusən də 2022-ci ilin sonlarından etibarən Azərbaycan Türkiyə Cumhuriyyətinə elektrik enerjisi ixrac edilir və bu elektrik enerjisinin ixracı bizə bu il nəzərdə deməli, potensial da daha çox bir valyuta deməli gəlirləri qazandırdı və bu da Azərbaycanın qeyri neft ixracındakı kəskin artıma gətirib çıxardı. Bu baxımdan elektrik enerjisi və bunun Türkiyə Cumhuriyyətinə ixrac edilməsi həm deməli Azərbaycanın qeyri neft ixracındakı elektrik enerjisinin daha hərəkət verici və driver roluna malik olmasına gətirib çıxartmışdır. Digər yerlərdə isə ötən illərdə olduğu kimi meyvə-tərəvəz və o cümlədən qeyri-üzvi kimya sənayesi məhsullarının payının daha çox olduğunu görə bilirik. 2022-ci ilin göstəriciləri ilə müqayisədə qeyri neft ixracında elektrik enerjisinin payı kəskin artıb. Əgər ötən il bu pay 4,27%-ə bərabər olmuşdusa, bu ilin ilk 5 ayında 21,41%-ə qalxıb. Nəticədə, elektrik enerjisi Azərbaycanın qeyri neft ixracında birinci yerə çıxıb. Türkiyəyə elektrik enerjisinin ixracına başlanması iki ölkə arasında ticarət dövriyyəsinin yaxın illərdə qarşı hədəf kimi qoyulmuş 15 milyard dollara qalxmasında xüsusi rol oynayacaq. 2022-ci ildə bu göstərici 5,9 milyard dollara bərabər olmuşdu. Ümumiyyətlə, Türkiyəyə ixrac Azərbaycan iş adamlarına Avropa bazarlarına çıxışda əlverişli təcrübə qazandıra bilər. Bu isə xüsusilə Azərbaycanın aqrar emal sektoru üçün yeni ixrac istiqamətinin açılması deməkdir. Çünki Türkiyəyə ixrac edilən məhsulların strukturunda emal edilmiş aqrar məhsulların da payı yüksəkdir. Qazaxıstan Azərbaycanın qeyri neft ixracında vacib istiqamətlərindən biridir. Ölkəmiz 2023-cü ilin yanvar-may aylarında bu ölkəyə qeyri neft məhsullarının ixracını 2,16 dəfədən çox artırıb. Dövlət Gömrük Komitəsinin məlumatına görə 2022-ci ilin yanvar-may aylarında Azərbaycandan Qazaxıstana qeyri neft məhsullarının ixracı 18,1 milyon dollar təşkil etmişdi. Bu, Azərbaycandan ümumi ixracın 1,53%-nə bərabər olub. Amma cari ilin ilk 5 ay üzrə bu göstərici 3,26%-ə qədər yüksəlib, yəni təxminən 2 dəfəyə qədər artıb. Nominal ifadədə isə artım daha yüksək olub və Azərbaycandan bu ölkəyə qeyri neft məhsullarının ixracı 47,7 milyon dollar təşkil edib.
Burada ən maraqlı məqam odur ki, 2023-cü ilin yanvar-may aylarında Azərbaycandan Qazaxıstana ixracın 96% qeyri-neft sektorunun payına düşüb. Ümumi ixrac 49,7 milyon dolar təşkil edib. Azərbaycandan Qazaxıstana ixrac edilən məhsullar sırasında polietilen və polipropilen polimerləri, izolyasiya edilmiş naqillər və kabellər, xüsusi təyinatlı üzəm vasitələr üstünlük təşkil edir. Həmçinin aqrar məhsullar və emal edilmiş qida məhsulları da ixracın strukturunda əsas rol oynayır. Eyni zamanda Qazaxıstandan Azərbaycana idxal da iri həcimlidir və 2023-cü ilin yanvar-may aylarında 144 milyon dollara bərabər olub. Qazaxıstandan idxal edilən məhsullar da çox çeşidlidir. Yaxın perspektivdə iki ölkə arasında ticarət dövriyyəsinin getdikcə artması gözlənilir. Bunu Türk Dövlətləri Təşkilatı çərçivəsində həyata keçirilən iqtisadi inteqrasiya prosesləri də ciddi dəstək verir. Qazaxıstan təşkilatın üzvləri arasında geniş sənaye imkanlarına malik ölkədir. 2023-cü ilin yanvar-mart aylarında bu ölkədə istehsal edilən 51,6 milyard dollarlıq ümumi daxili məhsulun 24,9 milyard dolları sənayenin payına düşüb. Yəni, sənaye müəssisələri arasında yarımfabrikat səviyyəsində mübadilənin artması Azərbaycanla Qazaxıstan arasında ticarət dövriyyəsini yüksəldəcək. Bu isə öz növbəsində iki ölkə arasında xidmət göstərən logistika imkanlarının genişləndirilməsini vacib edəcək. İki ölkə arasında logistika infrastrukturunun genişləndirilməsini vacib edən daha bir amil isə orta dəhlizdə daşımaların getdikcə artmasıdır. Qazaxıstanın sənaye və infrastrukturun inkişafı naziri Marat Qarabayev Bakıda səfərdə olarkən iki ölkə arasında nəqliyyat əlaqələrinin artacağını, həmçinin vahid Transxəzər logistika şirkətini yaradılacağını vurğulayıb. Bugün nəqliyyat və logistika sahəsində bir sıra mühüm sənədlər imzaladıq. Amma mən əsas 3 mühüm saziş üzərində dayanmaq istəyirəm. Birincisi, aviasiya rabitəsi sahəsində. İndi bizim iki ölkə arasında icazə verilən hava uçuşlarının həftə ərzində sayı 32 reys təşkil edir. Aviadaşıyıcılar artıq bu hədəfə çatıblar. Bundan sonra isə icazə verilən reyslərin 42-yə çatdırılması ilə bağlı artıq müvafiq sənədlər imzalanıb. Yəni artıq 10 reys əlavə olunur. Второй документ, безусловно, это касается Транс-Каспийского международного транспортного коридора. İkinci imzalanan sənəd isə sözsüz ki, Transxəzər beynəlxalq nəqliyyat marşrutuna aiddir. Burada bizim ən böyük nailiyyətimiz Vahid Logistika şirkətinin yaradılması haqqında sənədin imzalanmasıdır. Yəni Azərbaycan, Qazaxıstan, həmçinin Gürcüstan arasında Vahid Logistika şirkəti yaradılır. Azərbaycanski Respublikası i Qruziya. Nazirin sözlərinə görə tariflərin unifikasiyası da aparılacaq və bu Çindən Avropaya yük daşımalarını dəfələrlə sürətləndirəcək. Эта компания будет заниматься. Bu şirkət bütün tariflərin unifikasiyası ilə, həmçinin bütün yüklərin konsolidasiyası ilə məşğul olacaq. Yəni şirkətin başlıca vəzifəsi Çin Xalq Respublikası ilə Avropa arasında daşımaların həyata keçirilməsi və onun maksimum sadələşdirilməsidir. Respublika i Avropa i его максимальное упрощение. Если ранее в начале Əgər hələ keçən ilin əvvəlində yükün daşınması 53 günə həyata keçirilirdisə, indi bu tarix 18-23 günə qısalıb. От 18 до 23 дней. Дальнейшая работа, вот создание именно этой... Bu şirkətin gələcək işi məhz yüklərin Çindən Avropaya, eləcə də Avropadan Çinə daşınma günlərinin qısaldılmasına xidmət edəcək. Китая, Европы и наоборот. То есть, если сейчас 23 дня... Əgər indi 23 gün olacaqsa, sonra 18, daha sonra isə 15 və 10 günə qısaldılacaq. Безусловно, для того, чтобы сократить сроки. İmzalanan üçüncü sənəd isə bu dəhlizin maksimum rəqəmsallaşdırılması və yükdaşımanın ən qısa müddətdə çatdırılmasını təmin etmək üçün Azərbaycan Respublikası ilə birlikdə böyük xarici investorların cəlb edilməsi ilə bağlıdır. Азербайджанской республики задача на этот год, на текущий год стоит. Bu il üçün qarşımızda duran əsas vəzifələrdən biri yükdaşımanın mümkün dərəcədə rəqəmsallaşdırılmasıdır. Bax, bu üç sənədi imzaladıq. Növbəti qarşımızda duran məsələ isə Transxəzər beynəlxalq nəqliyyat marşrutuna dair tarifləri gələn 5 il üzrə təsdiqləməkdir. Ölkələr arasında ticarət dövriyyəsinin artması ümumilikdə iqtisadiyyatın digər sahələrinin inkişafına səbəb olacaq. Məsələn, avtomobil sənayesində, toxuculuqda, əczaçılıq sənayesində, ayaqqabı və geyim istehsalında ümumtürk bazarı formalaşa bilər.
Bu isə Türk dövlətləri təşkilatı zonasına kənardan ithalı dəfələrlə azalda bilər. Türk dövlətlərinin elm tutarlı sahələrində 100 minlərlə yeni iş yeri yaranar, maaşlar artar və ziyalı təbəqənin rifahı yüksələr. Blockchain texnologiyalarından istifadə etməklə müştərilərə təqdim olunan yeni ödəniş xidmətləri kiber təhlükəsizlik tədbirlərinin gücləndirilməsini tələb edir. Bu barədə Azərbaycan Banklar Assosiasiyasının rəhbəri Zakir Nuriyev Bakıda keçirilən Fintech Summit Maliyyə və Texnologiyalar sərgisində bildirib. Kriptovalyutaların və blockchain texnologiyalarından istifadə etməklə müştərilərə yeni qabaqcıl ödəniş servisləri məhsulları təqdim edilməsi mühüm yer tutmaqdadır. Lakin bu bütün dünyada vahid nəzarət yanaşmasını olduqca aktual edir. Ənənəvi və yeni ödəniş üsullarının rəqəmsallaşması əlavə təhlükəsizlik tədbirlərinin görülməsini labüd edir. Dünya elektron kommersiyası 2022-ci illərdə müxtəlif məlumatlara əsasən kiber cinayətkarların günahı üzündən 41 milyarddan artıq vəsait itirmişdir. Bu bir daha kiber təhlükəsizlik tədbirlərinin əhəmiyyətini qabarıq göstərir. Bu məsələ Azərbaycan üçün də xüsusi əhəmiyyət kəsb edir. Çünki artıq bu ildən dövriyyədə rəqəmsal ödənişlər dominant mövqe qazanıb. Mərkəzi Bankın baş direktoru Fərid Osmanovun sözlərinə görə, son bir ildə nağdsız ödənişlərin miqdarı 2 dəfə artıb. 1 May 2023-cü il tarixinə artıq dövriyyədə olan ödəniş kartlarının sayı ötən dövrlə müqayisədə 18% artmışdır və 14-15 milyon ədədə çatmışdır. Və bu ödəniş kartlarıyla həyata keçirilən nağdsız ödənişlərin həcmi ötən dövrlə müqayisədə 2 dəfə artmış, 12-12 milyard manata bərabər olmuşdur. Təbii ki, bu ödənişlərin, nağdsız ödənişlərin həcminin artması yekun nəticədə kart əməliyyatlarında nağdsız dövriyyənin xüsusi çəkisinin artmasına gətirib çıxarmaqdadır. Ötən illər bu göstəricilər 2-3% illik əsasda artdığı təqdirdə ötən dövrlə müqayisədə bu göstərici 11.8% artmışdır və yekun nəticədə 52%-ə bərabər olmuşdur. Mərkəzi Bank bütün bunları nəzərə alaraq mövcud qanunvericiliyin təkmilləşdirilməsini həyata keçirir. Bu çərçivədə ödəniş xidmətləri və ödəniş sistemləri haqqında qanun layihəsi hazırlanaraq hökumətə təqdim edilib. Qanunun rəqəmsal maliyyə texnologiyalarının ölkə miqyasında tətbiqinin genişləndirilməsində mühüm rol oynayacağı güman edilir. Lakin İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bunu yetərli saymır. Fintech Summit Maliyyə və Texnologiyalar sərgisində çıxış edən Vüsal Qasımlı bildirib ki, Azərbaycanın bank sistemində süni intellektin tətbiqinə böyük ehtiyac var. Süni intellektin bugün bank sektorunda tətbiqinlə bağlı mən düşünürəm ki, məsələlərə baxılmalıdır. Bu bizim qarşımızda bir çağırış olaraq qalır. Hansı ki, süni intellekt yaxın vaxtlarda əlavə 100 milyardlarla dollar bank sektorunda dəyər yaradacaqdır. İkinci bir məsələ robo məsləhətçilərdir. Robo məsləhətçilərlə bağlı təkcə 2025-ci ilə qədər olan proqnozları mən sizə deyə bilərəm ki, bir neçə dəfə artımdan söhbət gedir. Hal-hazırda isə robo məsləhətçilər dünya üzrə 2,76 trilyon dollar aktivi idarə edir. Və mən düşünürəm ki, Azərbaycanın maliyyə bank sektorunda robo məsləhətçilər inkişafı, robo advisorlərin inkişafı nöqteyi nəzərindən imkanlarımız çox genişdir və bu məsələləri biz xüsusi nəzər almalıyıq. Vüsal Qasımlı vurğulayıb ki, ölkədə real sektorun inkişafı üçün maliyyə bank sektorunun inkişafı çox vacibdir. Bu baxımdan yeni maliyyə texnologiyalarının ölkəyə gətirilməsi xüsusi önəm kəsb edir. Görülən işlər həm də Azərbaycanda iqtisadi dayanıqlığın inkişafına imkan yaradacaq. Azərbaycanda elektron pul emissiyasına icazə verilməsi ilə maliyyə bazarlarında kiber təhlükəsizlik tədbirlərinin gücləndirilməsinin vacibliyi ortaya çıxır. Beynəlxalq təcrübəyə görə kiber təhlükəsizlik sistemləri və şəbəkələri rəqəmsal hücumlardan qoruyan qabaqcıl təcrübə və texnologiyalar toplusudur. Texnologiyalar inkişaf etdikcə rəqəmsal hücumların çeşidi də artır. Hazırda rəqəmsal hücumların sırasında başlıca yer zərərli və şantajçı proqram təminatlarının payına düşür. Şəbəkəyə
yerleşen bu virus programlar sisteminin işine engel yaratmakla yanaşı, məxfi məlumatlar elde edirlər ve daha sonra onlardan şantaj için yararlanırlar. Rəqəmsal texnologiyaların inkişaf etdiyi ölkələr tez-tez kiber hücumlardan iqtisadiyyata dəyən zərərlər barədə hesabat dərc edirlər. Məsələn, Asteris İqtisadi Tədqiqat Mərkəzinin yaydığı məlumatı əsasən, kiber hücumlar 2022-ci ildə Fransa təşkilatlarına 2 milyard avro zərər vurub. Burada 887 milyon avro qurumların iş məhsuldarlığının azalması ilə bağlı üzləşdiyi birbaşa itkilər, 888 milyon avro isə ödənən girov məbləğləridir. Şantaj zamanı girovların əsasən kriptovalyutalarla ödənməsi tələb olunur. Belə şəraitdə onların təqib edilərək məsuliyyətə cəlb edilməsi çətinləşir. Buna görə də rəqəmsal hücumların qarşısının öncədən alınmasının, yəni kiber təhlükəsizlik tədbirlərinin tətbiqinin vacibliyi ortaya çıxır. Mərkəzi Bankın baş direktoru Fərid Osmanovun sözlərinə görə, Azərbaycanda artıq bu istiqamətlərdə vacib olan addımlar atılıb. Mərkəzi Bank 2023-2026-cı illər üzrə maliyyə bazarlarında kiber təhlükəsizlik strategiyasını təsdiq edib. Strategiya özündə 23-26-cı illəri əhatə edən ambisios mexanizmlərin, tədbirlərin icrasını özündə ehtiva edir və xüsusi önəm bu strategiyada tək banklar üzərində informasiya və kiber təhlükəsizlik tədbirlərinin tətbiq edilməsi deyil, eyni zamanda digər maliyyə institutları üzərində informasiya və kiber təhlükəsizlik səviyyəsinin gücləndirilməsi və nəticədə maliyyə sabitliyinin təmin edilməsi üçün kiber dayanıqlığın təmin olunmasıdır. Ümumiləşdirsək, təbii ki, Mərkəzi Bank burada ölkəmizdə rəqəmsal transformasiyanı, maliyyə inklüzivliyin genişləndirilməsi, nağdsız dövriyyənin dinamik artımının tempinin qorunub saxlanması məqsədilə tək yox, məhz maliyyə institutlarının birgə əməkdaşlıq çərçivəsində çalışır. Strategiya özündə 5 strateji prioritet üzrə fəaliyyəti əhatə edir və maliyyə bazarlarında dayanıqlı kiber təhlükəsizlik mühitinin formalaşdırılmasına istiqamətlənib. Birinci prioritet kimi maliyyə bazarlarında informasiya təhlükəsizliyi və kiber təhlükəsizliyi üzrə tənzimləmə və nəzarət çərçivəsinin gücləndirilməsi müəyyən edilib. Həmçinin maliyyə bazarlarında kiber risklərin idarə edilməsi mədəniyyətinin gücləndirilməsi də prioritetlər sırasındadır. Prioritet kimi maliyyə bazarlarında kiber təhlükəsizliyi fizik səviyyəsinin gücləndirilməsi məqsədi ilə informasiya texnologiyalarının idarə etmə çərçivəsinin formalaşdırılması da seçilib. Həmçinin maliyyə bazarlarında kiber dayanıqlığın gücləndirilməsi və maliyyə bazarlarında informasiya təhlükəsizliyi və kiber təhlükəsizlik mədəniyyətinin formalaşdırılması da bu sırada yer alıb. Bütün bunlar rəqəmsal texnologiyaların sürətlə inkişaf etməsinə, bu da Azərbaycanın iş dünyasını, həmçinin maliyyə bazarlarının sadə müştərilərini kiber hücumların vurduğu zərərdən qorumağa imkan yaradacaq. 2050-ci ilə kimi Azərbaycanda formalaşan su ehtiyatının 23%-ə kimi azalacağı və bunun aqrar sektorda ciddi problem yaradacağı proqnozlaşdırılır. Proqnozun müəllifi olan Birləşmiş Millətlər Təşkilatının məlumatına görə, hazırda dünya üzrə 2,3 milyard insan su çatışmazlığı ilə üz-üzədir. Bunların 733 milyonu quru iqlimə sahib ölkələrdə yaşayır və bu ölkələrdə su təchizatı sistemi yüksək gərginlik altında işləyir. Yəni, yaxın illərdə Azərbaycan da bu risk siyahısına daxil ola bilər. Nəzəri cəhətdən Azərbaycanda vəziyyət o qədər də pis deyil və orta dünya səviyyəsinə yaxındır. Ölkədə bir ildə istehlak edilən 10 milyard kubmetr suyun təxminən 7 milyard kubmetri, yəni 70% kənd təsərrüfatında işlədilir. Bu, Birləşmiş Millətlər Təşkilatının dünya üzrə açıqladığı orta göstəriciyə, yəni 72%-ə çox yaxındır. Amma reallıqda sahələrə verilən su 40%, yəni təxminən 3 milyard kubmetr azdır və bu su torpaq kanallarında itir. Hazırda sahələrə çatan suyun miqdarı 4 milyard kubmetrdir. Kanallara verilən suyun 23% azalacağı təqdirdə sahələrə çatan su 2,4 milyard kubmetrə düşəcək. Çünki kanallarda itən 3 milyard kubmetr su yenə də sızmaqda davam edəcək. Azərbaycanda uzunluğu 90 min kilometr olan su kanallarının əksəriyyəti torpaq əsasında inşa edilib və bu kanalların əksəriyyəti su sızdırır. Onların dibinin belə qısa müddət ərzində betonlaşdırılması qeyri-mümkündür. Buna görə də sahələrə çatan real su 40% aşağı düşəcək. Bu isə əkin sahələrində suya qənaət texnologiyalarının tətbiqini vacib edəcək. Belə texnologiyalardan biri sahələrin mulçalanmasıdır. Mulçalama sahənin üzərinin suyunun buxarlanmasının qarşısını almağa imkan verən polietilen təbəqə ilə örtülməsidir.
Bu təbəqə suyun torpaqdan buxarlanmasının qarşısını alır və su sərfiyyatını 3 dəfəyə qədər azaldır. Mulçalama kultivasiya xərclərini azaldır və məhsuldarlığın bir neçə dəfə yüksəlməsinə imkan verir. Bu üsuldan mexanikləşdirilmiş şəkildə Çində geniş istifadə edilir. Pambıq, pomidor, kartof, çiyələk və digər texniki bitkilərin əkilməsində tətbiq edilir. Türkiyədə mulçalamanın hətta kustar üsulla tətbiqi variantları da var. Bu zaman polietilen təbəqənin altında damla üsulu ilə suvarmağa imkan verən şlanqlar da yerləşdirilir ki, bu su sərfini və suvarma xərclərini xeyli azaldır. Azərbaycanda mulçalama demək olar ki yayılmayıb və bir neçə pambıqçılıq təsərrüfatında tətbiq edilir. Bu üsulun geniş yayılması Azərbaycanda az su sərfi ilə böyük məhsul əldə etməyə imkan verir. Hər halda pomidor və pambıq ölkənin qeyri-neft ixracının əsas drayverləri sırasındadır. Mulçalamanın geniş tətbiqi üçün ölkədə uyğun kənd təsərrüfatı texnikasının, damla üsuluna imkan verən şlanqların və polietilen təbəqənin istehsalı təşkil edilməlidir. Fermerlər və mexanizatorlara lazımi təcrübə öyrədilməlidir. Buna paralel olaraq torpaq kanallarının üzlənməsi aparılmalıdır. Təbii ki, bu zaman bahalı betonlama işləri əvəzinə suyun kəsmədən üzləmə işlərini aparmağa imkan verən siyirmə yev üsulu ilə birləşdirilə bilən plastik borulardan və qanovlardan istifadə etmək lazımdır. Adətən belə boruların və qanovların istehsalında tullantı plastiklərdən istifadə edilir. Bu, Azərbaycanda yeni istehsal sektorunun yaradılmasına imkan verməklə yanaşı, ətraf mühitin təmizlənməsinə və plastik tullantıların utilizasiyasına da səbəb olacaq.